Kanalımıza müraciət edən Tofiq Əl-Osmanov və onun xanımı Nəcibə Əl-Osmanova həyat şəraitlərinin pis olmasından şikayətçidirlər. Belə ki, Tofiq Əl-Osmanovun illərdir ki, insult xəstəsi olduğu üçün aldığı aylık müavinəti artıq ödənilmir. Bununla bağlı lazımi sənədləri aidiyyatı quruma təqdim etsələr də hələ də bir cavab ala bilməyiblər. Eyni zamanda böyük övladları Xəzər Əl-Osmanovun xəstəliyinə görə də müalicəsi üçün vəsait lazım olduğunu bildirən ailə illərdir ki, 3 oğlu övladı ilə pis şəraitdə yaşadığı evlərinin də dəyişdirilməsi ya da onlara ən azından torbaq sayısı verilməsi üçün aidiyyatı orqanlara müraciətlərinin də nəticə vermədiyini deyirlər. Daha ətraflı video reportajda. Əli Osmanov Tofiq Sirəcəddin oğlu. Bu evdə neçə illərdir yaşayıram. Bu evlə bağlı dəhşət problemlərimiz var bizim. Uşaq da 2005-ci ildən xəstədir bizdə. Gəzə bilmir. Mən özüm də insult xəstəsiyəm. 2011-ci ildə bugünə kimi. İndi pensiyam da kəsildi. Təzdəndən də sənətləri göndərirlər ora bura. Nəysə indi bir balaca bəlkəm düzələr bu iş. Amma evlə bağlı bizim dəhşət problemimiz var. Mən Əli Osmanova Nəcibə Naib qızı. 1974-cü ildə Ağdam rayonunda doğulmuşam. Burada hal-hazırda yaşadığımız evdə 15 ilə 16 ilə yaxındır ki yaşayırıq, ağır şəraitdə yaşayırıq. Bu vəziyyətə də gəlib çıxmağımızın səbəbi əsas Xəzər balamız. Homeopatiya xəstəsi olduğunda 2 yaşından sonra bildik. 2 yaşınacan normal gəldi hər şey. Birinci övladımız odur, Xəzərdir. Ondan sonra da elə evsizlik onun üstünə düşdük. O həkim, bu həkim, ora, bura. Elə yoldaşım onda işləyirdi hələ. Hələ onda canı sağlam idi, işləyirdi. Qazancımız da elə ancaq o həkimə, bu həkimə heç cür imkan eləyə bilmədik. Kirayələr, o, bu. Sonra da gəldik, Məhəmməd doğuldu. 2 körpə ilə yenə də xəstəxanalar filan. Budur, neçə illərdir, nə qədər də müraciət eləyirəm hər bir yerə. Nə qədər yazıb pozuram, nə qədər neçə dəfə xanımın özünün qəbulunda olmuşam, neçə dəfə prezidentə telegramlar vurmuşam, xəbərnamə ilə hətta o illər içində bütün o göndərdiyim xəbərnamə ilə göndərdiyim poçt kağızları hələ də məndə durur. Bəlkə də 20 dənə, 30 dənə xəbərnamə ilə prezidentin özünə, xanımına, nazirlər kabinetinə nələr yazmışam. Nədir, uşaq qadın komitəsinə yazmışam, hətta Türkiyənin özünə göndərmişəm, Türk səfirliyinə yazmışam, Erdoğanın özünə məktub yazıb göndərmişəm, belə deyim də, göndərməyinə göndərmişəm, bilmirəm çatıb çatmayıb, ancaq göndərmişəm, əlimdən gələni etmişəm. İndiyənəcən də neçə dəfə də televiziyaya çıxmışam, televiziyada da vəziyyətimizi demişəm ki, bax, Xəzər studiya, Xəzərdə filan da vəziyyətimiz o vaxt da Xoşqədəm verişində yoldaşım valideynin axtaranda, orada da vəziyyətimiz işıqlandırıldı ki, yəni bu ailə bu vəziyyətlərdə 2 dənə də 50 var. Nə yerli icra orqanı saymır bizi, nə heç bir qurum saymır bizi, necə deyim, elə bir ki, heç biz yox kimiyik. Fakt mənim ailəmdə 3 dənə oğul övlad böyüyür. Böyüyüm 16 yaşında Xəzər, ikinci qrup 50-dir. Amma çox zehinli, ağıllı uşaqdır. Baxmayaraq ki, onun ayaqları işləmir. Allah ona elə bir məntiqli ağıl veribdir ki, inanın ki, Azərbaycanın bəlkə də gələcək tarixçilərindən biri ola bilər o. O qədər tarixi gözəl bilir ki, mükəmməl bilir ki. İndi onun filmini sizə göndərəcəm. Siz onun filminə baxasınız. Film də çəkilib onun haqqında. Yəni, 2 dənə də əsgər böyüdürəm. Biri Məhəmməd 14 yaşında, Əbəlfəz də 10 yaşında, 9-10 yaşına keçibdir. Yəni, bu ağır vəziyyətimiz filan, mən yenə deyirəm, mən demirəm ki, mənim haqqım olmayanı mənə versinlər. Xeyr, mənim haqqıma nə düşür? Ola bilməz ki, Azərbaycanda 3 dənə oğul övladına Azərbaycanda 3 sot torpaq düşməyə. Nə özümü demirəm, nə yoldaşımı demirəm. Biz heç. Bizdən keçdi də. Amma 3 dənə oğul övladına ola bilməz ki, Qaradağ rayonunda 3 sot torpaq düşmür. Heç ola bilməz. Çünki mən bildiyimə görə, qanuna, qaydaya görə hər bir şəxsə, bir nəfərə heç olmasa 6 sot torpaq düşür. 6 sot. Ən aşağısı, ha, ondan aşağı yer yoxdur. Onun da məcəllənin hamısından xəbərim var, hər bir şeydən xəbərim var. Sadəcə mən öz haqqımı tələb eləyib bu dövlətdən, bu hökumətdən, mən uşağımın haqqını ala bilmirəm. Yaxşı, mənim imkanım olsaydı, mənim gücüm çatsaydı, doğrudan da dolanışığım şərait versəydi, imkan versəydi, mən də gedib camahat kimi 15 min pul verib Qaradağdan torpaq ala bilərdim. Amma niyə mənə dövlət rüsumu ilə vermir? Mən iki dəfə, iki yerin ikisində də mən orada növbəyə durmuşam. Qaradağın sahil qəsəbəsində də, Lökbatan qəsəbəsində də, torpaq növbəsindəyəm. 2014-cü ildən bu günəcən torpaq növbəsindəyəm. Amma nə torpaq növbəsindən bir xəbər var, nə ətər var, gedirsən o onun üstünə atır, o onun üstünə atır. Bələdiyyə deyil, mənlik deyil, icra deyil, mənlik deyil. Bəs kimlikdir?
Və belə cəmaatda narazılıq yaradırlar ki, cəmaat da bezir deyir ki, onda hökumətin böyüyü yoxdur. Var, böyüyü var, amma aşağıdakılar narazılıq yaradır insanlarda. Cəmaatı süründürürlər, bezdirirlər, heç nədən. Va, 2 aydır bunun əlilliyi bitib. 2 aydır mən niyə qapılara düşməliydim? 2 ayda gedib yatıb gəlib epiqresi gəlməlidir, onu bunu yazdın göndərdin. Yox, bu da gəlməlidir, o da gəl. Bütün aparatlardan keçirdin, hamısı da baha-baha aparatlar. Kasıb get, nədən mən bunu eləyim, hardan əldə eləyim mən bunu? Va, gördünüz özünüz, antisanitariya vəziyyətdir. Üzr istəyirəm, kanalizasiyası yoxdur. Evdə sürünən uşaqdır, məcburam bunun kanalizasiyasını filan hamısını evin içində eləyəm. Çox ağır vəziyyətdir. And olsun Allaha ki, indi biraz külək zad olanda biraz iyi qoxunu aparır da. Burada el olur, iyidən qoxudan dayanmalı deyil. Çöldə qonşuların zibili. Burada özümüz, qonşunu da qınamalı deyil. Yer yoxdur. Kanalizasiya yoxdur. Kanalizasiya şərəsizlik ağır vəziyyətdir. Bir dənə bizə... Linolim çadırdır. Bu linolimdir. Ev deyil. Ev deyil, pəncərədən xodaşmışıq. Yaşadığımız otaq bir dənə otaqdır. Uşaq onun içində oturmaqdan da bezdi. Axırda pəncərədən xod açdıq. Bunun da bir dənə firmadan orada tör tökülüntü taxta tuxta vardı. Onu xahiş elədik, yalvardıq, göndərdilər. Bunun çölünü taxtadan elədik, içində linonimlə. Yenə də kömək eləyənlər sağ olsun. Kömək elədilər, linonim aldıq, bunu tutduq. Və beləcə yaşayırıq. Çadırdı, sanki çadırdı. Külək əsən də burada tozdan dayanmalı deyil. İçəridə əqrəblər, ilanlar. Neçə dəfə əqrəb öldürmüşəm burada. İndi bankanı uşaq gətirib göstərəcək. O vaxt ATV-dən zaddan da gələndə göstərdim. Bankanın içində bu boyda hörümçəklər. Tarantula deyirlər, nə deyirlər ondan. Əqrəb, quyruq, bax beləcə. Və bu şəraitdə yaşayırıq. İlanlar. İlanların üzrən o pişikləri, 5 dənə pişiyi buraxmışam evə. Mən özüm dindaram, namaz əhliyəm. Buradan qoymuram çıxa. Niyə görə ki, onlar gəzəndə heç olmasa pişik ilan yaxın gəlmir də. Deyir, pişik olan yerə ilan gəlmir. Deyir, bu dəqiqə problemimiz çoxdur. Bilmirik qaşqınına baxaq, bilmirik şəhidinə baxaq, bilmirik əlinə baxaq. Hələ siz gözləyin. Heç o ki, Qarabağ müharibəsi 44 günlük müharibə düşməmişdi mən şikayət eləyəndə. İndi bəhanələri əllərində olub bu 44 günlük müharibə. Mən də Qarabağ şəhidinin xalasıyam. Mənim də bacım oğlu 90-cı ildə şəhid olubdur. Mən də bilirəm onların vəziyyəti bizimkindən vacibdir. Mən də bilirəm. Ancaq mən axı bu 44 gündən qabaq mən müraciət eləmişdim sizə. İndi yenəcəm bunu düzəltmək mümkün deyildi. İndi gözümə soxurlar gedib gələndə o 44 günlük müharibə o qədər əlimiz var, o qədər qaşqınımız var, bilmirik hansına baxaq. Nujel, sən hamısına baxmağa sənin səlahiyyətin də var, hüququn da var, şəraitin də var. Sadəcə sərf eləmir onlara. Şəxsən Süleyman Mikayılov bura icra başçısı gələndən bizim işimiz beləcə çətinlikdədir də, belə deyim. Nə qədər mən və müraciət edirəm, elə bil ki, heç belə orada nə icra var, nə elə bil oranın yiyəsi var, elə beləcə nə biləm, elə bil taxtaya dəyir söz düşür yerə, taxtaya dəyir düşür yerə. Heç bir can atılmır, cəhd olunmur. Nəinki qalıbdır ki, bir iş görülsün. Heç cəhd eləmirlər. Elə bil ki, belə vətsiz kimi, elə bil ki, nə biləm, belə. Bir-iki dəfə Sosial Təminat Nazirliyindən deyəsən onlara təzik olunmuşdu. Mənə bir-iki dənə zəng gəldi, zənglər gəldi, ay belə, ay heylə. Hə, nə şəraitdir, nə vəziyyətdir orada, nəyiniz, niyə belə şikayətçisiniz? Dedim, salam eləyəkim, nə şikayətçi olacağım? Mənim o icra hakimiyyətindən, mavinlərim mənə göndərdiyi o cavabları toplasa bir dənə serial eləyər. Mənim gündə o göndərdiyim teleqramların hamısını icra hakimiyyətinə gələn teleqramları toplasan, bir dənə böyük serial çəkmək olar. Amma ortada heç nə yoxdur. İndi yox, düz 2008-dən, uşaq 2007-də xəstə oldu, Xəzər, 2008-dən bu günəcən mən yazıram, pozuram, gedirəm, gəlirəm. Qapılarda, o qapıda Əbülfəz hələ doğulmamışdı, Məhəmməd qucağımda idi. İndi 15 yaşı var. Məhəmməd qucağımda çır-çır çığırırdı. Vaqif Həsanov indi Ağdamın icra başçısı göndərilib. Buranın birinci mavini idi. Mən özüm Ağdamlı kimi getdim, dedim ki, heç olmasa bəlkə vicdanı çatar Ağdamlı kimi. Mən də Ağdamlı qızıyam. Mənə nəsə eləyər. Yox, mən sənə kömək eləyəcəm. Hanı bəs? Hanı bəs? Özünə kömək elədi. Getdi deyə, indi Ağdamda oturub icra başçısı olub. Vaqif Həsanovun vaxtından mən yürünürəm. Hələ də eləyir, gənə də eləyir. Nə o kömək eləmədi, ondan sonra 5 dənə, 6 dənə mavin gəldi. O dedi, kömək eləyəcəm. Hikmət Kimcəzov, onun da məndə cavabı var. Nə bilim, Zəfər müəllim var, onun da cavabı var. Hamısının Zemfira xanım var, onun da cavabı var. Yəni, deyirəm ki, ondan mənə gələn cavablar boş-boş, mənasız sözlərdir. Hə, sizin vəziyyətinizdən xəbərdarıq. Hə, salam, nə olsun xəbərdarsan? Nə iş gördün? Nə iş gördün? İşini göstər ortaya. Onlar sənəd üzrəndə, hə, işin bağlayır. Vəssalam, bunun işi bağlandı. Özlərin işinə, özlərin o türk demiş tətmin eləmək üçün elə ki, hə, mən işimi bağladım. Bunu
Məktub göndərdim, işi düzəldi. Məktubla iş düzəlmir, qardaş. Məktubla düzəlsə, mən niyə burada yaşayıram hələ də? Niyə yaşayıram burada hələ də? Ən birinci şikayətim, bu dəqiqə, mənim yoldaşımın bu xəstəliyi ilə bağlı. Mədəsində də onkoloji problem də var. Yəni, 10-12 ildir insult xəstəsidir. 4 dəfə, 5 dəfə də təkrara gedib bunun xəstəliyi. Üstə gəldi, mədəsində hələ onkoloji problem çıxıb. Yəni ki, üstündən gəlib, üstünə gəlməyib, üstündən gedib də xəstəliyi biraz da çoxalıbdır. İndi onu nəzərə alsınlar, birinci onun əlilliyini problemə salmasınlar. Fakt yazmışıq, hər şeyini göndərmişik, nə lazımdır, epiqresi də, o da, bu da. Bir də bizim evsizliyimizlə bağlı. Evsizliyimizlə bağlı çox çətinlik çəkirik. Mən o uşağı vaxtı-vaxtında masaj apara bilmirəm. Vaxtı-vaxtında dəniz qulağımızın dibindədir. Xəzərə şəxsən bir nömrəli dəniz kömək eləməlidir. Mən dənizə uşağımı aparıb gətirə bilmirəm. Elə bir gələndə gördünüz harda yaşadıq. Elə ona görə sizə gətirdik ki, görün biz harda yaşayırıq. Bura nə vəziyyətdə gəlib çıxmaq olur. Buradan indi çıxıb gedəndə hələ əl-ayaq yeriyən adamla gedir söhbət. İndi bu yeriməyən adam nə tərk etməlidir buradan? Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.